Ukrayna kəşfiyyatı Rusiyada açıq dövlət çevrilişini qeyri-real hesab edir. Amma yaxın ətrafı Prezident Vladimir Putini əvəz edəcək şəxsi axtarır. Bunu Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəisi Kril Budanov deyib. Yaxın ətrafı, xüsusən də maliyyə qanadı müharibəyə görə çox şey itirib. Buna görə də çıxış yolu axtarırlar. Onlar üçün ən asan çıxış yolu Putini başqa birisi ilə əvəzləməkdir. Onlar baş verənlərə görə bütün Rusiyanı yox, yalnız bir nəfəri Putini günahlandırırlar. Bu səbəbdən də açıq olmasa da kölgə çevrilişi mümkündür deyə Budanov söyləyib. Onun sözlərinə görə Rusiya silahlı qüvvələrinin əksəriyyəti müharibənin tərəfdarıdır. Amma ciddi itkiləri nəzərə aldıqda döyüşləri davam etdirməyə həvəsli deyillər deyə o bildirib. Ukraynalı siyasi ekspert Aleksey Qaranın sözlərinə görə isə Rusiya Prezidenti Vladimir Putinin mühitində üsyan mümkündür, lakin onun aradan götürülməsi üçün başqa ssenarilər də var. O, Kreml daxilində üsyanı istisna etməyərək, Putinin ətrafında Patrushev kimi şahinlər mövcuddur, deyə qeyd edib. Professor əlavə edib ki, Putin hakimiyyətdən uzaqlaşdırılarsa müxtəlif variantlar mümkündür. Biri, hazırki rejimi təmsil edən şahinləri hakimiyyətdə saxlamaqdır. Daha çevik bir ssenaridə mümkündür. Biz öz işimizi görməliyik. Putinin ətrafına və qorxu içində olan Rusiya cəmiyyətinə ümid edə bilmərik, deyə Qaran bildirib.